Birinci işıq kəsiləndə mən bunlara zəng vurdum. Soruşdum ki, nə üçün işıq kəsilib, borcumuz var? Dedilər, yox. Sizin nə işıqa, nə suçu? Özüm bilirdim, onu spesialinə sual verdim. Dedilər, evin kreditinə görə sizin pulu, işıqı, suyu kəsirik. Mən dedim, nə haqla, müqavilənə, hamısını bunlara qanunla danışdım. Bu dedi ki, biz belə eləyirik. Yəni ki, akazasiya mənə danışan komendantda, amma özünü mənə belə müdiriyyət kimi təqdim elədi. Sonra mən gördüm, bunlarla bacarmam. İkinci dəfə Victoria MTK-dan ev alan vətəndaşlar onlara verilən vədlərin yerinə yetirilməməsindən və aldadılmalarından şikayətçidirlər. Onların sözlərinə görə, müqaviləyə əsasən bina 2 il müddətinə tikilib təhvil verilməli idi, ancaq tikintidən heç bir söz gedə bilməz. Bundan əlavə, binada qaz, işıq və su problemləri də yaşanmaqdadır. Ən pis tərəfi isə odur ki, MTK rəhbərliyi kreditlə alınan bu evlərin sahiblərindən artıq pulu bütöv tələb etməyə başlayıb. Mən Hüseynov Turqay, 2014-cü ilin mart ayının 13-də Victoria MTK-dan ev aldım. Amma müqaviləyə əsasən 2 il ərzində bu binanı təhvil verməli idilər. Amma gördüyümüz nəticələr buradadır. Yəni bu binanı heç bir işdən gücdən söz gedə bilmək. İşığımız problem, sumuz problem, qazımız yox. Hər dəfə idarə heyətinə yaxınlaşırıq ki, bizim problemlər nə oldu? Bugün sabah. Ona baxmayaraq, bizim şotikimizi də açıblar, su şotiki, qaz, ödədiyimiz halda da, yəni bütün kommunal xərclərin hamısını ödəyirik. Hə, bir də ki, bizim problemimiz artıq kvadratura ilə bağlıdır. Vətəndaş olaraq mən evin bütün pulunu bağlamışam, ondan əlavə, bizdən əlavə kvadrata görə pul istəyirlər. Əsas bizim problemlərimiz bunlardan ibarətdir. Binanın da gördüyümüz hal-hazırda vəziyyəti bu durumdadır. Qış aylarında vəbşə ümumiyyətlə işıqdan söhbət getmir. Bugün sabah. Burada elə mənzillər var ki, binanın özünün qapıları yoxdur. Dünəndə sıra gündə gətirib salıblar bu pəncərələri. Hansı dövlət orqanlarına müraciət etmişsiniz bu problemlə bağlı? 102-yə zəng eləmişik, gəliblər, yaxınlaşıblar. Yəni bizə zəng eləmişik, vəkillə tutmuşuq. Yəni belə hüquqşünaslarla, amma bu məsələ yenə hələ də aydınlaşdırılmır. Gətirilən yoxdur. Sahibkar da deyir ki, məndə belədir. Ödəniş verilər, gəl işığı, qazın şosikini götürə apar. Amma əlavə kvadrata görə. Bu durumla da bağlı bizdən kommunal xərclər tələb eləyirlər, qardaş. O binanın zibilliyi bərbat gündədir. Ora zibilliyi, bura zibilliyi. Lift aylarla burada işləmir. Onunla da bağlı bizdən kommunal xərclər istəyirlər. Bizim də yəni onu ödəməyimizə imkanımız yoxdur. Hədə qorxu gəlirlər ki, mənzilləri satışa çıxardırıq. Evi tərk eləyin, biz ürəyimiz istədiyi sakinlərə mənzilləri satırıq. Mən də dedim, mənim qalacaq pulumu verin, satışa çıxardım, problem yoxdur. Kimdir buranın rəhbəri, kimdir? Valla, əvvəl rəhbəri var idi, heç mən də evi alanda onun adiyyatı işçiləri idi. İndi hal-hazırda rəhbəri hələ mən burada 4 il yaşayıram, görməmişim. Bilmirəm nə rəngdir. Burada vəziyyət hərə susunatır, məsəl üçün. Əcələn, vəziyyətləri bir-birinin üstünə götürmürlər. O, ona, bu, buna, o, ona, bu, buna. Onun üçün də bilinmir rəhbəri kimdir, yəni, heç nə bilinmir burada. 13 mərtəbə binadır, 13 mərtəbə biniya, 15-ki turbayla, qardaşım, su verir, 15-ki turbayla. Bugün su da ödəmir zamanı, sutkalarla evdə su yoxdur. Girirsən alıcı yumağa, alıcı su tapırsan. Onun olsa bütün bina yanacaq. Bir damcı tokda gün var ya azmaz. Belə iki dəblətdə taxtınsa sploşda başlayacaq bunlar hamısı yanmağa. Bunlar xahiş edən mütləq şəkildə düzəldilməlidir. Yəni insan həyatında çox təhlükəlidir. Bir sözlə demək olar ki, bir nəfər qardaşım yerə bax qardaşım yerə. Çöl burdan yaxşıdır.